Salam, axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Gülüstanda, deməli, 4,3 torpaqda 2 mərtəbəli, bax, belə bir həyət evi satılır, qiyməti 130 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda 2-ci mərtəbənin böyük bir zalını görürsünüz, qarşıda eyni zamanda bir otaq var. Hal-hazırda həmin otaq bağlıdır, böyükdür, orta təmirlidir, sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Kvadrat metri mən bildiyimə görə harcısa 300-dən çoxdur. İndi isə deməli, ikinci mərtəbənin böyük otağını göstərirəm. Bax, təmirini necə görsünüz, bu cür də var. Polu taxtadır, yəni başqa material deyil. Eyni zamanda hal-hazırda yaşayış yoxdur bu evdə, bu sözü demək mümkündür. Qiyməti 130 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Bura isə ikinci mərtəbənin ikinci otağıdır, bax bu cürdür, atapleniyanı görmək olar. Yəni, ev həqiqətən möhkəm evdir. Yenidən, deməli, zalını göstərirəm. Zalın uzunluğu ola bilsin ki, arsa 14 metrdir, eni 6 metrdir. Yenidən, bax, qarşıda, deməli, bir dənə gördüyünüz kimi işığı yanmayan bir otaq var. Bax, o otaq da bura aiddir. Yəni, deməli, 3 otaq, 1 zal. Bura ikinci mərtəbədir. Bu həyət evin Gülüstana gedən yol ilə Gülüstandan gələn yolun arasında yerləşir. Yəni, Gülüstan qəsəbəsinə yaxın bir ərazidir. Bura isə mətbəğidir. İkinci mərtəbənin böyükdür, hündürdür. İndi isə, deməli, baxçasını göstərirəm. Baxçasında təxminən 15-dən çox ağaç növü var. İkinci mərtəbədə eyni zamanda, bax, belə bir mini düşövoy var. Deməli, bax, bu cürdür, buradadır. Deyim də sizə, bax, bu istiqamətdə, deməli, Gülüstan qəsəbəsidir. Bu istiqamətdə Gülüstandan düşən yoldur. Bu istiqamətdə isə, deməli, Gülüstana gedən yoldur. Təxminən ərazini bildiniz, ancaq onu deyim ki, Gülüstan qəsəbəsinə yaxın bir ərazidir. Bax, belə, yenidən, deməli, birinci mərtəbəyə düşürəm. Qarşıda 10 tonluq baseynisi var. Baxçasını göstərirəm. Bax, belə bir həyət evin qiyməti 130 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən, deməli, baxçadan mən evin xarici görünüşünü göstərirəm. Onu da deyim ki, evdə yaşayış olmadığına görə, bax, bu cür vəziyyətdədir. Yəni, bir balaca ola bilsin ki, hardasa kraskası o cür deyil. Yəni, bunu da nəzərə alın. İndi isə darvazadan giriş hissəsini sizə göstərirəm. Dediyim kimi, sənədi çıxarışdır. Yəni, asan xidmətdə alqı-satqıya gedən sənəddir. İndi isə, deməli, birinci mərtəbənin otaqlarını mən sizə göstərirəm. Bax, bura, deməli, birinci mərtəbənin otaqlarından biridir. Bura isə ikinci otaqdır. Deməli, birinci mərtəbədə iki otaq, bir mətbəx. Bura isə, deməli, mətbəğidir. Bax, belə bir həyət evinin qiyməti 130 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə mən keçirəm hamam tərəfə. Harada yerləşməyin dediyim sənədi çıxarışdır. Bura isə letni mətbəxdir. Bax, bu cürdür. Yenidən baxçasını mən sizə göstərirəm. Hamamın, deməli, təmiri hal-hazırda bu cürdür. Yəni, necə var bu cürdə görürsünüz. Deməli, bax, belə qiyməti belə bir həyət evinin 130 min manatdır. Yenə təkrar edirəm, ola bilsin ki, bir balaca xarici görünüşündə nəsə çatışmamazlıq olsun. Burada elə bir xərç lazım deyil, yəni burada kraskadır, yaxud başqa baha olmayan materiallarda istifadə etmək mümkündür. Qiyməti belə bir həyət evinin 130 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.